Ermenistan'ın başkenti Erivan'dayız. İkinci Dağlık Karabağ Savaşı'nın birinci yıl dönümünde sokaktaki halk ne düşünüyor merak ettik. İlk izlenimimiz Azerbaycan'ın zaferiyle sonuçlanan savaşın Ermeni halkında açtığı yaraların hala taze olduğu yönünde. Ermeni vatandaşlar ülkelerini güvensiz bir ortamda görüyor. Bazılarına göre kuşatılmış durumdalar, yalnızlar ve bölgede dostları yok. Təbii ki, torpaq itkisinə görə çox kədərlənirik. Biz 18-20 yaş arası gənclərimizi itirdik. Bir nəsil itdi. Acılı vəziyyətdir. Azərbaycan və Türkiyə regionda eyni tərəfdədir. Bilirəm ki, bizim dostumuz İrandır. Hətta Gürcüstan və Rusiya da bizim dostumuz deyil. Sülhün bərpa olunacağına inanmıram. Ölkəmiz bizə düşmənçilik edənlərin əhatəsindədir. Yalnız İran istisnadır. Halk bu günləri yaz günü gibi yaşıyor. Bir Ermeni genci geçen bir yılı adeta bin yıl gibi geçti sözleriyle ifade etti. Hesab edirəm ki, bu il hamımız üçün min il kimi keçdi. Çünki heç nə bitməyib. Biz hamımız müharibənin ağır acısını yaşamağa davam edirik. Mən 2001-ci ildə anadan olmuşam. Həm yaşıdlarım müharibədə həlak olub. Qardaşım və bir çox tanışım cəbhədə yaralandı. Mən həmişə bunları hiss edəcəm. Məncə, heç birimiz əvvəlki kimi deyilik. Daha fazla acı yaşanmaması, Ermenistan'da herkesin ortak temennisi gibi görünse de bunun ne şekilde tesis edileceği konusunda kafalar karışık. İnsan bu vəziyyətdə necə rahat ola bilər? Qarabağda itirdiklərimiz çoxdur. Mən hakimiyyətdən, şərdən başqa heç nə gözləmirəm. Bu böyük uğursuzluq idi. Bu heç vaxt silinməyəcək. İstər bir il, istərsə də 5 və ya 10 il çəksə də bizim üçün unudulmayacaq. Son müharibə böyük fəlakət oldu. İyimser görünen, geleceğe umutla bakan Ermenilerle karşılaştık. Kaş hiç muharebe olmasın. Etkilerimiz çok iyiydi. Bence diyalog olmalıdır. Arzum odur ki, tərəflər barışığa geçsinler. Mən muharebe istemiyorum. Mən sülhe çok ümid edirəm. Erivan'dan Ermenistan'ın nabzını tutmaya devam edeceğiz.